Salam hörmətli izləyicilər, sizlərlə yeni satışa çıxmış çotaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Xırdalanda Xəzinə Şadlıq Sarayına yaxın 119 nömrəli avtobusun yolunda. Bura mənzilin giriş qapısıdır. Mənzilə daxil olarkən qarşıda Santar Qovşaq yerləşir. Gördüyünüz kimi bütün aksesuarlar qurulub. Mənzil şəxsi istifadə üçün təmir olunub, qubcalı mənzildir. Bura mənzilin qonaq otağıdır. Döşəməsi laminatdır, təmirində keyfiyyətli materialdan istifadə olunub. Və əşyaların da bir çoxu mənzildə qalacaq. Burada mənzilin mətbəxi yerləşir. Burada mənzilin balkonu yerləşir. Kombi sistemi, qaz sayğacı burada qurulub. Burada mənzilin yataq otağı yerləşir. Qubcalı mənzildir. 5 mərtəbəli yeni tikilmiş binanın 2-ci mərtəbəsində yerləşir. Mənzilin qiyməti 55 min manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.